Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirinin keçmiş generalı Akif Çovdarovun məhkəmə prosesi yekunlaşmaq üzrədir. Bugün Sabunçu rayon məhkəməsinə növbəti proses baş tutub. Çıxış edən Akif Çovdarov qeyd edib, mən dövlətə xidmət etmişəm. İstintaq orqanı mənlə elə davranırdı ki, ya hər şeyi danışım, ya da özümü öldürüm. İstəyirdilər ki, özümü öldürmək həddinə çatım. Amma mən zəif adam deyiləm və bunu etmədim. Nəzərinizə çatdıraq ki, dövlət ittihamçı Çovdarovun 15 il müddətinə azadlıqdan məhrum edilməsini tələb edib.